Qubadlı rayon Çay Tumas Məktəb Liseyinin kollektivinin və məktəbin şagirdlərinin ifasında 20 yanvar faciəsi ilə bağlı ədəbi bədii kompozisiya nümayiş etdirildi. Tədbir açıq elan olunandan sonra Azərbaycan Respublikasının dövlət himni səsləndi. Tədbirdə çıxış edən Qubadlı rayon Çay Tumas Məktəb Liseyinin direktoru Şamam Həsənova və digərləri qeyd etdilər ki, 20 yanvar hadisəsi xalqımızın tarixinə həkk olunmuş ən qanlı faciələrdəndir. Keçmiş Sovet İmperiyası ordusu qarşısına silahsız əliyalın çıxaraq canlarından keçən 20 yanvar şəhidləri müasir tariximizin qəhrəmanları olub. Tarixdə bənzəri olmayan bu cür qəddarlıq və vəhşilik 20-ci əsrin sonunda dünyanın gözü qarşısında baş verib, əliyalın dinc, mülkə əhali kütləvi qətliyama məruz qalıb. Sən hələ gələrsən ana vətənə, ağlama, şəhid anası ağlama. İlin yanvar qırğını nə qədər faciəli olsa da, Azərbaycan xalqının iradəsini, milli azadlıq uğrunda mübarizə əzmini qıra bilmədi. Həmin müthiş gecədə həlak olan vətən oğulları Azərbaycanın tarixinə parlaq səhifə yazdı. Xalqın milli azadlığı müstəqillik üçün yol açdı. Bugün müstəqil Azərbaycan dövlətinin tarixinə qanlı 20 yanvar faciəsi xalqımızın şərəf və qəhrəmanlıq səhifəsi kimi yazılıb. Görürəm, onlar bizim yarım qalmış arzularımız. Biri Fəlizə, biri Seyirxan. O mənim evimizim, xəyallarımdır. Həma, çizəm, zahirəm. Mənim də olsun, necə yaşadım, zahirəm. Soyum, məzarım, isim, məddi. Taşdırma, o həsrətdən inliyim. Çox pərişan. Tədbir bədii hissi ilə davam etdirildi. Gülbahar Ülker, Firuzat Gözəlov, Dünya TV.